Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Masazırda girişdə, yəni Masazırın girişində dayanacaqdan bir 100 metr aralı məsafədə şəxsi 4 otaqlı həyət evi satışdadır. Ev 3 sotda tikilibdir. Qoşa daşla tikilib, şəxsi evdir. Yəni sahibi tərəfindən tikilib, e, satlıq məqsədi ilə tikilən evlərdən deyil. Fundament qarkaz betonlu, qoşa daşla tikilibdir. Ev qeyd etdiyim kimi 3 sotda tikilib, kürsülüdür evin üst görünüşünü və bir də həyətini bir daha göstərəm. Göründüyü kimi həyətdə gül ağacları əkilibdir. Ev tam təmirli vəziyyətdədir. Geniş, işıqlı otaqları var. Darvazası, maşın girən həyəti və evin bu yan tərəfində də e, deməli yer saxlanılıb, həm alt damı, həm də ki ayaq e, yolu kimi də istifadə etmək üçün yəni tikilisi var. Sayğaclar var, qaz, su, işıq daimidir. Tam təmirli vəziyyətdədir ev. Evin üst görünüşünə sadəcə olaraq belə bir kosmetik təmirə, bir balca ehtiyacı var. Həyətini daş döşənibdir. Geniş bir görünür ki, belə darvaza ağzından yəni qonucuların axması üçün kanalizasiya xətti çəkilib. İndi isə evə daxil olaq. Evə daxil olduqda geniş bir dəhlizi və göründüyü kimi Döşəməsi laminatdır. Bir öncə zal otağını sizə göstərim. Yəni qonaq otağı kimi tanıdığımız ev göründüyü kimi tam təmirli vəziyyətdədir. Sənəd qaydasındadır, çıxarış mürkətdir. Notarial kontorda alıq-satqıya geziləcəkdir. İfadə qədər geniş bir zal otağı var. Nisbətən yataq otaqları təqdim edim. Hər bir otağın qapısı dəhlizə açılır. Bura bir yataq otağıdır. Geniş şığıq otaqlar var. Hər bir otağın pəncərəsi evin e, yəni hər sür həyətə açılır. Bura ikinci bir yataq otağı. Evə qeyd etdim kimi, e, yəni şəxsi evdir, sahibi tərəfindən satılır. Evin yəni zamanında tikilişi də sahibi tərəfindən tikilibdir, yəni satlıq məqsədi ilə tikilməyib. Qeyd etdiyim kimi, ev 4 otaqdan ibarətdir. Ha bu da mətbəxi. Çox geniş bir mətbəx otağı var. Mətbəx otağı sahəsi rahat bir 16-18 kvadratdır. Və sonda göstərəcəyim yer hamam otağıdır ki bu tam ümmetlaq kafildir. Hamam otağıdır. Deməli, burda istilik sistemidir, döşəməsi hamam otağında istilik sistemidir. Divarlar gözü sümmetlaq kafildir uş kabini. Devləsi də tanış etdim və bir də onu qeyd etdim ki, evin, yəni otaqlarında da istilik sistemi çəkilib, döşəməsinə. Evin başlanğıc qiyməti 100.000 manat deyilir. Qeyd etdim ki, ev şəxsi evdir, sahibi tərəfindən satılır. 100.000 manat real alıcılara endirim olunacaqdır. Sənəd qaydasındadır, notarial kontorda alıq-satqiya gediləcəkdir. Hər kim alarsa Allah xeyrini versin.